Yəqin ki, artıq hər biriniz Famil Xəlilovu tanıyırsınız. Bir il öncə İsveçdən deportasiya olunubdu Azərbaycana. Ən əsası bilirsiniz nədir? İki əlləri işləmir, iflicdir. Ayaq barmaqları ilə nəyisə etmək istəyəndə edir. Deməli, dəmir yumruq, xəmir yumruq, qəhbənin malası İlham Əliyev, Cırıq Paşayevlər həmin bu gənci, 3 övlad atasını atdırıbdı içəri. Nə ilə? Narkotik satışı ilə. Güya bu narkoman imiş. Ətraflı artıq sosial şəbəkələrdə, YouTube kanallarında yazıblar. Mən dediyimin üzərində dururam. Azərbaycanı bu günləri göt gününə qoyan, qəhbəxanaya çevrilən, qanunların işləməməyinə səbəb tək Oğraş İlhamla qəhbə mehriban yox, Naxçıvan klanıdır. Kimdir? Arvadı, anasının ruhuna saldığım qəhbə DTX rəisi, gəlinləri qəhbə, arvadı qəhbəli Nağıyev və Daxili İşlər Naziri boyuna soxduğum arvadı qızı qəhbə Vilayət Eyvazov. Və buna görə də mən nə edirəm? Şələküləmi yığıb gedirəm bu qəhbə Əliyevləri, Paşayevləri, Əli Nağıyevi və Naxçıvan klanı olan Vilayət Eyvazovu Avropanın tualetlərində gəzdirməyə. Bəli, qəhbənin balalarının özlərinin də nələri var, mətbuatı var. Baxın, bu haqda Mir Şahin, Rauf Arifoğlu, Xəzər TV, ATV, Göt TV yazı yazmır. Niyə? Çünki bunlar qəhbə Paşayevlərin Oğraş İlham Əliyevin mətbuatıdır. Baxın, görün bu haqda bu qəhbənin balası Zahid Oruz, nə bilim, Siyavuş Noğruz, Qüdrət Həsənquliyev danışır. Yox, danışmır. Amma bunlar nəyə baxırlar? Söyüşə baxırlar. Bunlar baxırlar ki, Əliyevlər, Paşayevlər Avropanın tualetlərində nə inəsinlər? Unitaza kəllə vursunlar. Mənim gözüm üstə. Məhz həmin o gəncə görə bu günləri gedib, nə inirəm? Qəhbə Əliyevlərlə Paşayevləri soxuram unitazlara. Bunun şahidi də Naxçıvan klanı olacaq. Əli Nağıyevlə Vilayət Eyvazov. Ətraflı, geniş, məllim, belə mədəni danışanlara o birisi kanallarda baxa bilərsiniz. Mənim artıq hövsələm çatmır ki, bu qəhbələrlə mədəni danışır. Biz keçirik qonaq otağına. Görürsünüz, deməli, bax, bunlar yanbayandı, 3 dənə tualetlər. İnsanlar rahat şəkildə gəlib keçib Əliyevlərin və Paşayevlərin başına tiş edirlər və keçirik qonaq otağına. Buyurun. Və qonaq otağında gördüyünüz kimi Əliyev hakimiyyətinə sədaqəti ilə qulluq eləyənlər başlarının üstünə məhz İlham Əliyevin, Heydər Əliyevin, Mehriban Əliyevin şəklini vurur və bu da qonaq otağında gördüyünüz kimi bunların şəkilləri və atqoların üstündədirlər. DTX Naziri Əli Nağıyevə salam olsun, Daxili İşlər Naziri Vilayət Eyvazova salam olsun, Mağara adamlarına salam olsun.